Şekilde bir adam çıktı. Sağışlı rüzgar isteyelim. İndi böyle şey demek yaşlı da öyle ancak böyle samimi şeraitte diyebilir. Memur okuyan bir adam çıktı. Düzüm ben mühendem kaldım ki bu kimdi? Ben uzun yıllar Nazım Hakim'e rehberlik edemişim. Çok adamları tanıyorum. Bu hardan çıkıp hardan meydan olur? Yanımda olan adamlardan soruştum ki, ay kişi budur, kimdi danışan? Biri dedi ki, bu pazarda köy satandı. Öbürsü dedi ki, Maştağadan nem kül satandı. Onun danışığını da gördünüz de, gedeş danışığı. Gördünüz o gedeş danışığını da. Gördünüz o ne danışır, değer bu yazık, değer bu sebep yazık, değer bu medalli bu. Kimin deyip tövbe taş atıldı değil. Ne istiyorlar bundan? Ne istiyorlar? Bu el yok, ne istiyor? Ne de sonra örgünen ki, demek müterli bu, böyle adamları etrafına yığır. Onu xüsusi deputat seçtirip, getirip oraya. Sonra dediler ki, güya orada bir tövbe cemiyeti yaranır. O tövbe cemiyetinin müsafiridir. Aynı zamanda bana dediler ki, ondan sonra o Maştağanın o hakiki dindarları, o böyle nurani dindarları, din xadimleri gelip bunu döyübler, deyibler, köpeğoğlu, bağışlayın üstünden. Sen ne bileyim, arvadın böyle, uşağın böyle, özün iki defa türmede yatmışsan, özün narkomansan, ne bileyim özün falansan, sen de gelip Azerbaycan halkına nasihat verirsen. Görürsünüz vaziyet ne der? Ona göre bak bu cür adamları başına topluyor Azerbaycan'ın, o cümleden Azerbaycan'ın en saf yeri olan Naxçıvan'ı bu dakika onlar parçalamak istiyorlar. Gelin bir ola, gelin parçalamayalım. Ben bütün Nehrem cemaatini yürekten istiyorum. Bir şey de yardımdan çıktı. Ben sentyabrın birinde buraya gelen kimi, sentyabrın birinde, eşittim ki bir karşılıklı bulutlu orada o Ali Sevet'in yanında Nehrem. Eşittim ki bir karşılıklı bulutlu orada o Ali Sevet'in yanında Nehremlerden bir grupuna girdik. Götürdüm Tahir Aliyev'e zengiledi. Tahir Aliyev de benim çok hürmet istediğim adamdı. O benim rehberliğim vaxtında vazifeye gelip, ben onu hemşe müdafiye etmişim. Onu İliç kimi, indi Şarur devir, büyük bir rayona birinci katip koymuşum. Ve hemşe ona yaxşı münasibet beslemişim. Sonra Moskva'dan işte yerden ona yine de hürmetim olubdu. Sonra ben orada işte kenar olundan sonra onun buradan rayon katipliğinden kenar olmasına çok narazılığını bildirmişim. Çünkü o da oradan da böyle çok işgüzar adamdı, başarışıklı adamdı, hürmetli adamdı. Ben onu bir aksakal bilerek ve onunla geçmiş alakamı esas tutarak zeng eledim Tahir'e, dedim Tahir müəllim. Vəziyyət burada Naxçıvanda gərgindi. Mən burada yeganə adam görürəm indi vəzifəli adamlardan. Məsələn, mənim ən çox hörmət bəslədiyim adam Əqil həkimidir. Bu çox belə namuslu, qeyrətli bir şəxsiyyətdir. Amma bunun axı bir vəzifəsi yoxdur. Bu Nehrəmdə həkimliyin edir. Amma Tahir Babil rayonunun rəhbəridir. Naxçıvanda da nüfuzu çoxdur. Ona görə mən buna dedim ki, gəl girəm bir söhbət edək. Çox sağ olsun gəldi bir 20 dəqiqədən sonra. Bir saat yarım ben bundan söhbət elədim. Vəziyyəti dedim, öz de dedim ki, gəl gələ həmkarlıq edək. Gəl bir yerdə işləyək. Gəl bir yerdə bu vəziyyəti, gərginliyi götürək. Özünə de dedim ki, akşam saat 6-da miting olacaqdır meydanda. Mən o mitingə dəvət eləyiblər, mən gedəcəyim o mitingə. Sən də gəl o mitingə. Gəl gələk orada çıxış eləyək. Mən də çıxış eləyim, sən də çıxış elə. Halkı birliyə çağırdım. Söz verdi, gəlmədi. Ben çok təəssüfləyirəm. Sessiyada gəlmədi. Ancaq yenə də bunlar heç birisi mənim məsələ Tahir Aliyevə olan böyük hörmətimi qətiyyən sarsıtmır. Mən əvvəlki kimi böyük hörmətimi qətiyyən sarsıtmır. Mən əvvəlki kimi Tahir Aliyevə çox hörmət bəsləyirəm. Və güman edirəm ki Tahir Aliyev Naxçıvan miqyasında öz görkəmli yerini tutub və bundan sonra da tutacaqdır. Bir sözlə, bak, bir neçə belə konkret faktları sizə çatdıraraq, mən demək istəyirəm ki, mənim yeganə məqsədim odur ki, hamı bir olsun. Nehrəmlilər də bir olsun, Cəhrillər də bir olsun, Ordubadlılar da bir olsun, Şərurlar da bir olsun, Sədərəklər də bir olsun, Çulfanlar da bir olsun, Naxçıvanlar da bir olsun, Şəhərlilər, bütün Naxçıvan Muxtar Respublikası bir olsun. Mən də bu birliyi təmin etmək üçün çalışacağım.
baş kaldırsın nehrimi cürbəcür sosial-iqtisadi problemleri. Seçki qabağı görüşlerde siz mənə bu məsələləri mənim qarşıma koymuşdunuz. Mən o vaxt bu məsələləri Afiyatın Gəlloğunda qarşısında koydum. Sonra Nazirlər Sovetinin qarşısına koydum. Təəssüf ki, baxmayaraq mənim indi keçmiş təcrübəmə də, hörmətimə də, bu adamlar mənim altında büyüm, əlimin altında büyümüş adamlar, bunlar mənim sözlərimə belə dərindən fikir vermədilər. Əhbər Əliyev birinci katib seçilən kimi mən çox sevindim. Dedim ki, yaxşıdır, demək indi Naxçıvan Muxtar Respublikasının rəhbəri nehrəmləndi. Demək o nehrəm bütün sosial məsələlərini həll eləyəcək, mənim də bir deputat kimi vəziyyətim yüngülləşəcək. İndi nə həll oldu, oldu bu müddətdə, nə ki həll olmuyor. Onları mən sizə söz verirəm ki, həll olması üçün çalışacağım. Sizin su məsələniz var, o mədəniyyət evi tikilmək məsələsi var. Sonra o xəstəxana tikirsiniz, onun deyəsən gedişi var, əqil həkim. Əbrəqustan su gəlmək məsələləri var, bunların hamısını mən bilirəm. Mən çalışacağım ki, bunların hamısının həlli üçün öz səyi.